Salam değerli futbol azərkeşləri, Extra Time Futbol kanalı sizləri salamlayır. Ülkə futbolunda və dünya futbolunda baş verən ən son futbol xəbərləri ilə gəlin birlikdə tanışalım. Premier Liqanı tərk edən Səbaildə futbolçuların böyük bir qismi klubu tərk edəcək. Komandanın əsas üzvlərindən olan Rüfət Abdullazadə yolçular arasında ön sıradadır. 24 yaşlı yarım müdafiəçi Qəbələnin diqqət mərkəzindədir. Səbailin elitanı tərk etməsindən sonra klubdan ayrılmağa qərar verən Rüfət Abdullazadə yenidən Premier Liqada oynamaq istəyir. O Qəbələnin təklifinə müsbət yanaşır. Qeyd edək ki, Rüfət Abdullazadə bu mövsüm çempionatda 32 oyunda 6 gol, 6 məhsuldar ötürmə edib. Yarım müdafiəçi ilə Türkiyənin 1-ci liqasında çıxış edən Erzurumspor klubu da maraqlanır. Zira heyətini gücləndirmək məqsədi ilə legioner axtarışlarını davam etdirir. Şamaxıdan Brahim Konate ilə anlaşan qəsəbə təmsilçisi Araz Naxçıvandan Filipe Santosu heyətinə qatmaq istəyir. Buna səbəb qartalların hücumçusu Rafael Utsikin komandanı tərk etmək ehtimalıdır. Lakin Naxçıvan təmsilçisinin özü də Filipe Santosla yeni müqavilə imzalamaq niyyətindədir. Braziliyanın hansı qərarı verəcəyi isə yaxın günlərdə bəlli olacaq. 28 yaşlı futbolçunun Araz Naxçıvanla müqavilə müddəti 2025-ci il iyul ayının 30-una qədərdir. O cari mövsüm Premier Liqada 31 oyunda 9 gol vurub bir məhsuldar ötürmə edib. Hətta 3 dəfə ölkə kubokunda fərqlənməyi bacarıb. Azərbaycan millisinin hücumçusu Mahir Əmrəlinin əzələsindəki problem aradan qalxmaqdadır. Nürnbergin oyuncusu son günlər fərdi məşqlər edir. Bu səbəbdən 34-cü turun may ayının 18-də Eintracht'a qarşı səfər maçında iştirak edib etməyəcəyi sual altındaydı. Lakin Almaniya mediasının yazdığına görə Mahir Əmrəlinin vəziyyəti yaxşılaşmaqdadır. Nürnbergin baş məşqçisi Miroslav Klose dünən keçirdiyi mətbuat konfransında bildirib ki, əgər son anda futbolçunun ayağında yenidən problem yaranmasa, o qarşıdakı görüşdə iştirak edəcək. Qeyd edək ki, Eintracht'la Nürnbergin bu mövsüm sonuncu oyunu olacaq. Bundan sonra Mahir Əmrəli həmin klubu tərk edəcək. Klubların 2025-ci ilin may ayı üçün dünya reytinqi açıqlanıb. Cədvəldə planetin 501 ən yaxşı komandası yer alıb. Azərbaycan klublarından 4 klub siyahıda yer alıb. Qarabağ komandası 143,5 xalla dünyada 114-cüdür. Ölkə çempionumuz ötən ayla müqayisədə 10 pillə irəliləyib. Zirə 94,5 xalla 230-cu mövqedə qərarlaşıb. Ötən reytinqlə müqayisədə Zirə 13 pillə geriləyib. Sabah komandası 26 pillə irəliləyərək 68,5 xalla 367-cidir. Dünya reytinqində yer alan Araz Naxçıvan komandası isə 58,75 xalla 454-cüdür. Naxçıvan təmsilçisi 38 pillə sırayışla irəliləyib. Qeyd edək ki, cədvələ 490 xalla Real Madrid başçılıq edir. Peşəkar Futbol Liqası Azərbaycan kubokunda reglamenti dəyişdirmək qərarını götür-qoy edir. Azərbaycan Premier Liqası ilə yanaşı həm də kubok oyunlarının keçirilməsində cavabdeh olan qurum turnirdə ikili maçların sayını azaltmaq istəyir. Belə ki, 2025-2026-cı il mövsümündən etibarən ölkə kubokunda yarım finala qədər olan görüşlərdə qalib bir oyuna əsasən müəyyənləşdirilə bilər. Reglamentə dəyişiklik olunsa, kubokda yarım final mərhələsinə qədər bütün oyunlarda ev sahibi komanda püşqatma yolu ilə seçiləcək. Bu zaman yalnız yarım final oyunları ev və səfər görüşü ilə başlayacaq. Qurum bununla bağlı müzakirələrini davam etdirir və nəticələr barədə ictimaiyyətə geniş məlumat veriləcək. Kamerun millisinin hücumçusu Vincent Abubakarla Qarabağın danışıqlar apardığı haqda bir müddətli xəbərlər yayılıb. Türkiyənin Fanatik və Fotomaç qəzetlərində bugün bu barədə yeni iddia irəli sürülüb. Abubakar yaxın günlərdə Türkiyənin Hatayspor klubu ilə müqaviləni qarşılıqlı razılaşma əsasında ləğv edib. İndi onun Çempionlar Liqasında oynamaq istəyir və buna görə də Qarabağa keçməkdə maraqlı olduğu bildirilir. Extra Time Futbol kanalının Adam klubundan əldə etdiyi məlumata görə 33 yaşlı forvardla klub səviyyəsində heç bir danışıq olmayıb. Bununla yanaşı Adam təmsilçisinin skautları uzun müddətdir hücumçu axtarışındadır və bir neçə əcnəbi forvardın nümayəndələri ilə artıq danışıqlar gedir. İstisna deyil ki, Abubakarla danışıqlar da hələlik menecerlər səviyyəsində aparılır. Qeyd edək ki, Vincent Abubakar Porto, Beşiktaş, Lorient və Əl-Nəsr klublarında çıxış edib. O bu mövsüm Türkiyə Süper Liqasında 25 oyunda meydana çıxıb 7 gol vurub və 2 gol məhsuldar ötürmə edib. Barselonanın idman direktoru Deku mətbuat açıqlama verib, hazırda özümüzü Yamal və Rafinyadan asılı hiss edirik. Komandanın bu cür xüsusiyyətlərə malik daha çox oyuncunun olmasına ehtiyac var. Heyəti daha da yaşlaşdıra bilsək əla olar. Amma ən başlıcası indi əlimizdə olanı qorumaqdır açıqlaması verib. Misli Premier Liqasında 35-ci tur çərçivəsində keçiriləcək Zirə Sabah, Sumqayıt Turantovuz və Şamaxı Araz Naxçıvan qarşılaşmaları eyni gündə, eyni saatda start götürəcək. May ayının 17-si saat 17:00-da hər üç qarşılaşma start götürəcək. Qeyd edək ki, Şamaxı Araz Naxçıvan oyunu İdman televiziyası vasitəsilə azərkeşlərə təqdim olunacaq. Peşəkar Futbol Liqası görüşün yayım hüququnu məhz İdman telekanalına həvalə edir. Oyunlar may ayının 17-si saat 17:00-da start götürəcək. Qeyd edək ki, CVC Sport həmin gün eyni saatda start götürəcək. Zirə Sabah və Sumqayıt Tovuz oyununu canlı olaraq yayınlanacaq. Şamaxı Araz Naxçıvan qarşılaşmasında isə sevimli futbol kanalımız Extra Time canlı olaraq sizlərə ən son görüntüləri Şamaxı şəhər stadionundan çatdırmağa çalışacaq.